Yazıcı publisist Vəsimə İsmail qızının 3 seriyadan ibarət kitabının təqdimat mərasimi keçirildi. Silsilə kitabların birincisi Ümumilli Lider Heydər Əliyevin Vətən Səfərləri adlanır. Nəşirdə Heydər Əliyevin rəhbərlik etdiyi illərdə bölgələrə reallaşdırdığı səfərlərlə bağlı məqalələr yer alıb. Bugün təqdim olunan kitablar 3 seriyadan ibarətdir. Birinci seriya Heydər Əliyevin Vətən Səfərləri seriyasıdır. Həmin seriya 2 ensiklopedik topludan və hər bir rayona aid olan izim qaldı sərlövhəli kitablardan ibarətdir. Daxili səfərlər adlanan seriyanın ikinci cildi Prezident İlham Əliyevin 20 illik rəhbərlik fəaliyyətinə həsr olunub. Prezidentin hakimiyyəti dövründə regiona səfərləri, ictimai görüşləri, təməl qoyma və açılış mərasimlərindəki çıxışları bu kitabda geniş şəkildə əksini tapıb. Sonuncu cildi olan Zəfər kitabı Vətən müharibəsi dövründə qazanılmış qələbədən bəhs edir. Kitabda Ermənistan-Azərbaycan arasındakı münaqişənin tarixi, səbəbləri, 44 günlük Vətən müharibəsinin gedişatı ətraflı şəkildə əks olunub. Zəfər kitablarına daxildir hər bir rayona aid bir zəfər kitabı və ümumi Azərbaycan adlı yekun bir zəfər kitabı. Azərbaycan adlı zəfər kitabında bütün şəhidlər öz əksini tapıb, həm 1-ci Qarabağ, həm 2-ci Qarabağ şəhidləri. Kitabın redaktorlarından biri olan İskəndər Səklikovun sözlərinə görə kitablar Azərbaycan tarixinin müəyyən dövrünü əks etdirdiyindən əhəmiyyətli mənbələrdir. Oradakı faktlar, rəqəmlər, ədədlər hamısı müxtəlif dövrlərə aid idi. Müxtəlif məxəzlərdən, mənbələrdən götürülmüşdür. Həmin məlumatları redaktor edərək müəllifin stilinə, yazı manerasına uyğunlaşdırmaq lazım idi. Qeyd edək ki, bütün cildlər standart formada və ensiklopedik toplu meyarlarına uyğun hazırlanıb.